Vətən müharibəsində itkin düşən daha bir hərbiçinin şəhid olması xəbəri gəlib. Ötən ilin iyul ayının 13-də həqiqi hərbi xidmətə yollanan 2002-ci təvəllüdlü Məmmədov İkram Ehtiram oğlundan uzun müddət xəbər olmayıb. O sonuncu dəfə oktyabrın 9-unda evə zəng vurub, döyüşə gedəcəklərini bildirib. İkram Məmmədov və bir neçə silahdaşı oktyabrın 13-də Füzuli istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalıb. İkram Məmmədov bugün doğulub boya başa çatdığı Xaçmaz rayonunun Çiləgir kəndində dəfin olunacaq. Allah rəhmət eləsin.